Azərbaycan və Pakistan bugün təbii fəlakətlər zamanı əməliyyatların idarə olunması sahəsində əməkdaşlıq haqqında anlaşma memorandumu imzalayıb. İmza mərasimi İslamabadda, Pakistan Xarici İşlər Nazirliyində baş tutub. Memorandumu Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov və onun Pakistanlı həmkarı Şah Mahmud Qureyşi imzalayıblar. Tədbirdə həmçinin Pakistan Milli Fövqəladə Hallar İdarəsinin sədri General-Leytinant Axar Navaz da iştirak edib. Razılığa əsasən, Azərbaycan və Pakistan Fövqəladə Hallar və Təbii Fəlakətlər zamanı bir-birinə kömək edəcəklər. Qeyd edək ki, danışıqlar Pakistanla Azərbaycan arasında ikitərəfli münasibətlərin inkişafına, çox tərəfli sahələrdə qarşılıqlı əməkdaşlığın inkişafına və əsas regional və qlobal məsələlərdə ortaq strategiyanın qəbuluna həsr ediləcək.